Dünya şöhrətli fotoqraf Rıza Diqqəti Qarabağ Dron adlı yeni layihəsini təqdim edib. 1992-ci ildə 1-ci Qarabağ müharibəsinin şahidi olduğunu qeyd edən müəllif 2020-ci ilin oktyabrındakı 2-ci müharibənin şəkillərini çəkdikdən sonra işğaldan sonraki bütün Qarabağ-ı göstərmək üçün yeni layihəyə başladığını bildirib. Rəza Diqqətin layihəsində Qarabağın şəhərləri, kəndləri, tarixi abidələri, qəbirsanlıqları, meşələri, təbiətinə əks etdirən tarixi fotolar üzəksini tapıb. Rəza Diqqəti minələrin təmizlənməsi və sürətlə davam edən yenidənqurma işlərini izlədiyini də qeyd edib. Diqqəti hesab edir ki, sözü gedən məkanların məs dronla təqdim edilməsi Qarabağa fərqli baxış deməkdir. Diqqətinin sözlərinə görə bu layihə bəşəriyyət tarixinin bu faciəvi anlarının qaranlıq məqamlarına işıq saçmağa kömək edəcək və sür bu regionda yeganə yaşamaq üsulu olacaq. Layihə çərçivəsində diqqətinin təqdim etdiyi ilk məkan Erməni işğalı nəticəsində dağıdılmış Kəlbəcər şəhəridir.